Hər kəsə salam, Gün TV kanalıma xoş gəlmisiniz. Müğənni Rəqsanə İsmailova, müğənni Aynur Dadaşova haqqında xoş sözlər söylədi. Sözü gedən video görüntünü təqdim edirəm. Buyurub izləyə bilərsiniz. Bu günlərim illərdir tanıdığım, ətrini dünyalar qədər istədiyim, hər zaman öz yolu, öz dəsti xətti və həqiqətən də illərin Aynur Dadaşovası. Canım, mən səni çox istəyirəm, çox gözəl dostluğumuz var. Xoşbəxt ana, xoşbəxt evlad, xoşbəxt sənətçi, xoşbəxt qadın doğulmuşsan. Öpürəm səni, təbrik edirəm bacı, uzun ömür arzulayıram, can sağlardım. Bilirsən, səni dünyalar qədər istəyirəm və sənlə də münasibətlərim səmimidir, çünki sən necə var eləsən. Maç eləyirəm səni, qoy bu yaşın sənə ad gətirsin, daha da uca adlar gətirsin, qoy bu yaşın səni necə deyim, caban saxlasın, qoy bu yaşın səni gələn il evlad toyu görəsən, qız köçürdəsən, ondan sonra oğul evləndirəsən, yəni sənə deyiləsi sözlərim çoxdur, çünki səni çox istəyirəm, sən bir də